Azərbaycanda inzibati icraatda iştirak edən və ixtisaslaşmış vasitəçilərin köməyinə ehtiyacı olan, əlilliyi olan şəxslərin ixtisaslaşmış vasitəçilərin, qiraətçilərin və peşəkar surdo tərcüməçilərinin xidmətləri ilə təmin edilməsi təklif olunur. Pravda.az-ın xəbərinə görə bununla bağlı inzibati icraat haqqında qanuna yeni 27.2.1-ci bənd əlavə olunur. Yeni bəndə əsasən inzibati icraatda iştirak edən və ixtisaslaşmış vasitəçilərin köməyinə ehtiyacı olan əlilliyi olan şəxslər ixtisaslaşmış vasitəçilərin xidmətləri ilə təmin ediləcəklər. Bu halda ixtisaslaşmış vasitəçilər bu qanunun məqsədləri üçün tərcüməsi hesab olunacaqlar.